Sabahınız xeyir olsun müəllim. Nə yaxşı tez gəlmisiniz. Yaxşısınız? Çay gətirim sizə. Çıxacaqdım, sağ ol. Yaxşı. Hə, bir də Oğuz müəllim, dünən də Saranı işdən çıxartdınız. Bizə təzə işçi lazımdır. Deyirəm, bəlkə saytə elan verək. Sabahınız xeyir. Sabahınız xeyir, Zəfər müəllim. Nə elan verirsən, Ayşə? Dünən Oğuz müəllim bir işçimizi işdən çıxardı. Onun yerinə işçi axtarırıq. Onun elanını vermək istəyirdim. İşçi nə eləmişdik? Heç nə, sadəcə olaraq işə biraz gecikdim. Həm də evdə problemləri var idi. Atası da xəstəxanadadır. Allah şəfa versin. Almış ki atasını. Ürəyinə əməliyyat eləməlidirlər. Özdə bilirsiniz nə qədər pul istəyiblər. Siz bunu çoxdan bilirsiniz. Bəli. Bəs mənə niyə deməmisiniz? Müəllim, bağışlayın, üzr istəyirəm. Nə bilirsiniz? Çıxmayın. Oğuz, deyirəm bəlkə axşam görüşək oturaq bir yerdə, içək, başımız açılsın. Bəzi şeylər müzakirə eləyək. Nədir gecə bura? Bayaqdan sizi gözləyirəm. Ay qızlar, xəbəriniz var. Atanın əməliyyat pulu ödənildi. İndi əməliyyatı apardılar. Nə yaxşı, Fəxri tapdı? Yox. Bəs o qədər pul hardan tapıldı birdən-birə? Allah razı olsun. Saranın müdürü ödədi. Çox sağ olsun. Bayaq sürücüsü ilə göndərmişdi. Nə yaxşı, nə yaxşı. İndiki zamanədə o qədər pulu kim bir-birinə verir ki? Sara, sən niyə burdan bura bizə demirsən ki, pul tapılıb? Ay qız! Doğrudan qızım niyə demirdin? Biz də biz rahat nəfəs alardıq. Ay qız, sənin burada nə işin var? Ha? Deməmişəm evdən bayra çıxma, ha? Gözün aydın, pul tapılıb. Atanın da əməliyyatı başlayıb. Araya söz qatma. Demişəm, qaxıl otur evdə. İndi sənin üz gözünü partladım, camatın yanında bir yabır var. Bəsdi də. Gəl eləm sənə məni. Nə istəyirsən məndən? Yəsən, sənə dünənki azlıq eləyib, ha? Hə, az olub. Vur! Şıqırma! Sənin gücün elə mənə çatır, ha? Mənə çatır. Bacılarınla da maraqlandı, bir. Nə olub onun bacılarına? 20 min. 20 min. Müdür. 20 mini niyə verdi görəsən, ha? Hə? Soruş da Saradan soruş. Dünən gecə harda olub? Soruş. Pula görə müdür ilə. Stafurla. Thank you.
Nədir bu? Sarı. Nədir bu? Qaqaş, onun günahı yoxdur, eşidirsən. Sarı heç nə eləməyib. Vallahi heç nə eləməyib, onun günahı yoxdur. Heç bir şey eləməyib, səxi. Qaqaş, Sarı'nın namusuna doğunublar. Çay süzüm sana. Yok abi, içtim. Sağ ol. Bibi qurban, nəyə baxırsan? Saytdan paltarlara baxıram. Görüm təzə nə var. Hə. Anan da gözəl geyinməyi xoşlayardı. Həmişə geyinib gecinərdi. Sən də ona oxşamısın. Heyf ki. Nə heyf ki? Axşama Cahana istədiyi yeməyi bişirəcəm. Əgər sən də öyrən bir şey istəyirsə, de bişirim. Heç nə. Heç nə istəmirəm ana. Ürəyim heç nə istəmir. Ha, Alfa. Ha, mən sifariş vermişdim də o köynəkdən. Dayan, şəklini çəkib atıram otağımda. Cahan anasının harada olduğunu bilmir. Demişik ki, xaricdədir. Belə şey uşaqda necə gizlətmək olar? Yazıq bilmir ki, anası... Bilməməlidir. Oğuz Əliyev, amma o deyib ki, hər şeyi Cahandan gizlətmək. Mən də onunla razıyam. Cahan heç nə bilməməlidir. Belə şeyi o boyda qızdan necə gizlədə bilmirsiniz? Uşaq əvvəl axır bilməlidir ki, anası dəlxanada. Sakit danış. Eşitdin? Mən deyəcəm. Hər şeyi deyəcəm. Şahnaz. Cahan heç nə bilməyəcək. Eşitdin? Nəyə qulaq asın? Nə qardaş, saçmalım qız, sərdə ameliyyət ki? Ameliyyəti saxlayın! Saxlayın ameliyyatı! Nizman, necə aile şey olar? Xəstəni itirə bilərik. Fəxri! Atan can istədi orta! Ana! Ana! Sən başa düşürsən ki, o pulunu atanı ayağa qaldırmaq olmaz! Bilirsən sən bunu! Sən elədin! Hər şeyi sən elədin! Sən bilirdin ki, o ***dir. Sənin nə işin var idi onun yanında, hə? Nə işin var idi? Öldürəcəm onu. Fəxri, Fəxri, öldürəcəm onu. Fəxri, səni and verirəm atanın canına. Getmə. Fəxri, yalvarırım. Əgər öldürmək istəyirsən, sən məni öldür, amma getmə. Mənim atama, mənim kimi şərəfsiz oğul lazım deyil. Fəxri, Fəxri, Fəxri. Fəxri! Fəxri! Saxlayın onu! Qoymayın gitsin! Ana! Öldürəcək! Ana! Öldürəcək! Ana! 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 Ana!
Sen de buradasın. Neymişsin? Hiç, kitap okuyordum, yoruldum. Çıktım bura. Peki çok değişik be. Bilmiyorum. Vaktim olmuyor bakmağa. Bütün gün kitap okumak olar. Çıxara da gezeydi. Kızlarla bir yer var, oraya gidecek. İstersen sen de gel. İstemiyorum. Bütün gün evde oturacaksan. Cihan, ben tek kalmağı sevirim. Yaxşı, özüm bilersin. Ben gelirim. İstesen zeng eləyərsən. Oldu. Sifət eləməyə Yaqud. Fəxri... Babam o adamı öldürəcək. Bu da müsibət idi, başımıza gəldi. Görürsən, hər şey sənə görə oldu. Oh, buna baxır. Elə bir bütün bunları mən eləmişəm. Dilini dinç saxlaya bilərdin də. Güya bilmirik hər şeyi qəsdən elədin. Ana, gel gedək havalıq. Ana, gel. Neynəmişdim sənə, Yaqud? Müdür, sən deyəni elədim. Əməliyyatın pulunu verdim. Deməmi, amma bu qədər pulu niyə verdin, sən? Başa düşürəmi, işdən çıxmağa görə
Ama niye de, niye verdin sen bu kadar pulu? İşten sımağa göre eğer bu kadar pul verirsen sen, bil ki ben hemşe işten sımağa razıyam. Yaxş. Ben bu gözleri tanıyorum. Ne olur? Biz anladık, sen ne izliyordun? Geçmişte yaşanan olmasın. Özüm ansızlı bedbeht dedim. Başkasını da bedbeht dedim. Gör ben neçe insan hayatımı mahvelemişim. Sen beni korkuttun lan. Neyim sen ki? Salam kardeş. Aleyküm selam. Necesin? Sağ ol. Sen de müdürün ev ünvanı var. Oğuz müəllim. Ha, Oğuz müəllim. Evze lazım söyle. Heç, narahat olma. Bir balaca işim var. Elə bir ciddi iş değil. Səhərdən telefonuna zəng vururam, zəng çatır. Yok, bilmirəm. Ha. Fəxri, hardasan? Ne olur? Xəstəxanaya atan halı yaxşı deyil. Necə yaxşı deyil, başa düşmədim. Əməliyyat pis keçib. Bilmirəm, nəsə olub. Tez gəl. Nə problem? Yaxşı, gələm, gələm. Qardaş, yadın ünvanı. Çox sağ ol. O adamın yanında ne işin var idi? Hı? İndi mənim oğlumun əli qana bulanacaq. Dağıldı. Başa düşə bilmirəm. Belə gizməsərin oğuzdan nə problem ola bilər? Bilmirəm. Əslində oğlanı tanıyıram. Tanıyırsan? Hı-hı. Kimdir? Dünən Oğuz müəllimin işdən çıxartdığı qız var idi, Sara. Hı. Onun qardaşıdır da. Amma inanmıram, ona görə dursun gəlsin bura. Oğuz da axır vaxtlar işçilərlə nə pis rəftar eləyir ki. Fikir verdim səhər-səhər. Heç nədən sənə də zəhərləri. Eybi yox. Nə vaxt imkan düşər əlinə, başa salarsan. Başa düşər insanla nə cür davranmaq lazımdır. Divanın arxasına bax, orada olar. Yemək yeyirsən, açlığın var? Yox, qızlarla yemişəm. Cahan,
Səhərki söhbətimiz yarımçıq qaldı. Nə söhbət? Ananın söhbəti. Cahan, sən get adaptır vaxtar. Get qızım. Anan xaricdə deyil. Bakıdadır. Necə yan Bakıdadır? Mənə elə bax. Mənə elə baxma. Cahan uşaq deyir ki, başını aldadırsınız. Kızım. Anan heç vaxt xaricdə olmayıb. Həmişə Bakıda olub. Bəs onda məni niyə axtarmayıb? Bax, bunu atandan soruş. Bunu səndən gizlətməməliydi. Şahnaz, niyə belə elədin? Nənə, sən hər şeyi bilmirsən. Qızım. Amma mən deməmsən. Anam ardadır. Dərxanadır. Sənin ağzının qaytanı yoxdur, Yaqut. Adam bəyəm hər bildiyi sözü dilinə gətirər, hə? Sən düzəlmədin də. Ay, ana, bəsdir də. Onsuz da bilinəcəkdi də. Hər şeyi özü biləcəkdi, gecə tezi var idi. Orası sənə qalmamışdı. Aləmi qatmışsan bir-birinə, özün də çəkilib dayanmışsan kənarda. Ataya nə olub? Narahat olma, qaqaşı yaxşıdır. Bəs mənə zəng vurub deyirsiniz ki, halı pisdir. Palataya keçirdiblər. Yaxşıdır. Onu mən Şirinə dedim ki, sənə elədisin. Səni bura gətirtmək üçün. Oğlum, dinən ki, heç nə eləməmsən. Nəysə, mən qalxıram onun yanına. Dayan, hara getmişdin? Neynəmsən? Ürəyimi partlatma da. Yaxşısan. Hə. Yaxşıyam, qızım. Sən nəsə yorğun görünürsən. Yox, yorğun deyiləm. Sənə görə biraz narahat olduq. Keçdi, qızım. İndi yaxşı. Həmişə yaxşı ol, ata. Həmişə yanımızda ol. Ana gir, ana. Aşağıdadılar, indi onlar da qalxacaq. Bunun altından çıxa bildik. Min şükür. Amma
Hayatı bilmək olmaz. Bugün varsa, sabah yox. Bir anın içində hər şey dəyişə bilər. İstəyirəm sənə də acıqda yer bəy yer edeyim. Atan nə olar bunlara fikirləşmə? Ya hər şey vaxtında düşünmək lazımdır. Elə bilirsən, görmürəm. Özür dilerim. Aileye kurban verirsin. İsteyirəm. Sen de aile kurasın. Öz evimin kanamı olasın. Öz hayatı yaşayasın. Nece sanatım? İnşallah. Siz de necesiniz? Biz de yakışıyor. Mesela benden gizlenirsiniz. Yox, ata, hər şey yaxşıdır. Şükür ki, əməliyyat yaxşı keçdi. Qardaşı gəlmişdi. Gəldi Zəfər müəllimdən sizi səhv saldı. Dalaşdılar. Mühafizə gəlməsəydi, bəlkə də öldürmüşdü onu. Heç biz də bilmədiyin olub. Yaxşı aydın, çox sağ ol. Ofise getmiştim. Yok idi. Fəxriyə. Sen sus. Danışma. Bayaq kişinin yanında utandığımdan yerə girdim. Eğer o bilse ki hansı pulla ayağa kalkıp, ben bu işi böyle koymayacağım. Fəxriyə atanı fikirləş. Mən elə onu fikirləşirəm. Yığışın, get deyə ben. Başının işlerinden baş açmak olur ki. Necə yani, başa düşmədim. Bilmirəm Şahnaz, bilmirəm. Bir tülkü gələnin biri gəldi ofisə. Bastı mən boyda kişi, döydü getdi. Mən də əlimi qolumu salladım, baxdım üzünə. Niyə, nə istəyirdi ki Oğuzdan? Xəbərim var ki. Bilə bildim ki, el mən də onu istəyirdim. Nə görüm, nə istəyir, bu niyə döyür məni? Zübülü qaynadan bu əziyyətini çəkən zaman. Darıxma Şahnaz. Bir dənə zəif nöqtəsini tutum. Sən görəsən mənim, mən eynəyirəm. Sən rahat ol. Mən elə bir şey eləmişəm ki, səsi sonra çıxacaq. Neynəmsən?
Cəhan. Cəhan. Fərhad, get. Danışmaq istəmirəm. Niyə, nə olub axı? Nə olar, get də Fərhad. Özün demirdin, tək qalmaq istəyirəm. Get, qal da. İndi mən də tək qalmaq istəyirəm. Müdür. Sən mənə işlə demirsən. Nigaranım ey səndən. Sara xanıma nə olub ki? Qardaşı ona görə gəlmişdi. Nə ora getməliyəm? Ara. Xəstəxanaya. Zarafat edirsən. Hə? Yox, getməliyəm. Müdür, mən arağı sakitləşdirmək istəyirəm. Sən özü bu oda atırsan. Gedirik, hadi gedirik. Gedirik. Məndən necə istədə bilmişsiniz? Atan sənin ancaq yaxşılığını istəyirdi, qızım. Nə yaxşılığı? Nə yaxşılığı? Neçə ildir mənə anamdan ayırmışsınız? Nə yaxşılığı? Sən nənə, sən! Bunu mənə necə deməm sən? O istəmirdi ki, sən pis olasan. Bu sən üçün çox ağır olardı. Biz gözləyirdik ki, sən anan sağalsın. Ondan sonra sənə hər şeyi deyəcəkdik. Qızım, bunu sizə heç vaxt bağışlamayacaq. Heç vaxt. Niyə belə elədin? Qızın nə günahı var idi? Bu dünyada ən çox əziyyəti elə günahsızlar çəkir. Daha bəsdir. Hər şey dəyişilməlidir bu evdə. Salam. Aleyküm salam. Sen o başındaki... He. Başındaki mənim. Eleş. Elə dünən öyrəndim ki, sizin qızı Sarım həm şirkətində işləyir. Sənin şirkətində? İşi baxı. Mənə dedilər, sən ödəmirsən əməliyyatın pulunu. Həm ödəmişəm. Sağlıq olsun. Oğlum, hamısını qaytaracağım. Bu arada indi fikirləşməyin. Adın nə oldu sənin? Oğuz. Allah razı olsun. Amma mən borclu qalmağa xoşlamıram.
İnşallah birinci işim senin borcundan çıkmalıdır. Ben başlayayım. Oğuz, eve gelsen yaxşı olar. Niye? Cahan Almaz hakkında her şeyi öğrenip. Yaxşı. Yaxşı da şey. Ben özür istedim. Şimdi gitmeliyim. İnşallah başka bir vakit görüşürüz. Allah'ım anında. Fikirleşim. Atamım fikirleşim. Kurban olma oğlum. Yalvarırım sana oğlum. Yalvarırım sana. Bak. Git yalvarırım. Kalk ayağa. Gitme. Gitme yalvarırım. Ağlama. Gitme. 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 Fəxri qurbanım. Fəxri. Fəxri qurbanım. Getmə, fəxri eləmə. Fəxri nə var? Fəxri eləmə. Fəxri! Ay! Dağıldı evimiz. Dağıldı. Cihan. Geldin. Şahna sen seveyim ha? Ha. Ata bunu niye eledin? Cihan. Məni düz başa düş. Mən istəmirdim sənin ananı elə görəsən. Səni qorumaq istəyirdim. Sən məni heç vaxt qorumamsan, ata. Anam görmək istəyirəm. Yox. Mən istəmirəm sən onu bu vəziyyətdə görəsən. Ama ben istiyorum ata. Benim anamdı. Ben anamın yerini de. Oğuz! Kimdi bu vaxt böyle kapını döyen? Oğuz!